Moldovanın paytaxtı Kişinyoda keçirilən ağır atletika üzrə 15 və 17 yaşlı yeniyetmə oğlan və qızlar arasında Avropa birinciliyində erməni hakim Nazik Avdalyan Türkiyə himninə qarşı bir hörmətsizlik eləyib, bununla bağlı bu dəqiqələrdə bir xəbər yayılıb. Mükafatlandırma mərasimi zamanı Türkiyə himni səslənərkən zalda hər kəs hörmət əlaməti olaraq ayaq üstü hərəkətsiz dayansa da erməni qadın hakim himnə məhəl qoymayıb. O hərəkət eləyib telefonla məşğul olub. Türkiyə himninə qarşı hörmətsizlik davranışına görə Avdalyan cəzalandırılıb, o ehtiyat hakimliyə göndərilib. Gördüyünüz kimi heç bir adi dəyərləri olmayan insanlarla mübarizə aparmaq çox çətindir.